Aydın xanım, son vaxtlar Azərbaycan telekanallarında yayınlanan verilişlər tamaşaçıların belə deyək, əsas müzakirə mövzusudur və demək olar ki, əksəriyyətdə öz narahatçılığını bildirir. Sizcə səbəbkar tərəf, ümumiyyətlə günahkar tərəf kimdir ki, yəni tamaşaçılar mı yoxsa televiziya rəhbərləri ki, bu qədər narahatçılıqlar ortaya çıxır? Söz yox ki, ilk növbədə əlbəttə ki, tamaşaçılar günahkardır. Çünki tamaşaçı sosial sifarişçidir və tamaşaçı nəyi istəyirsə televiziyalarda onu göstərirlər. Cəmiyyətin müəyyən problemləri var. Bu problemlər istər fərdlə bağlı, istər ümumiyyətlə sosial məsələlər, ictimai məsələlər, siyasi məsələlərlə bağlı. Bu məsələləri televiziyalar, telekanallar dönə-dönə bir ictimai problem olaraq qaldırırlar və öz ekranlarına, öz efirlərinə gətirirlər. Amma tamaşaçı buna baxırmı? Məsələn, Azərbaycan televiziyalarının içində elə maraqlı telekanallar var ki, və çox gözəl televiziya proqramları var və bütün kanallarda bu var. Yəni, axtarsa hər kanalın özünə məxsus bir imic verilişləri var. O verilişlərin reytingi demək olar ki, yoxdur. Və yaxud Azərbaycan Mədəniyyət kanalı var, dövlət televiziyasının Mədəniyyət kanalı. Mədəniyyət kanalına baxanların sayı, biz bir dəfə monitoring keçirdik, 0.1% keçmir. Bu bir abırçılıqdır. Və geniş kütlə, onlar da ki, reklamçılar üçün maraqlıdır. Çünki reklamçılar bizdə böyük beynəlxalq korporasiyalardır. Bunlar müxtəlif məhsullarını satmalıdır və o satışla məşğul olan menecerlər televiziya verilişlərinin menecerlərlə danışığa girirlər və onlar deyirlər ki, biz o verilişlərə pul veririk ki, orada geniş kütlələr o verilişlərə baxır və orada qalmaqal olmalıdır, orada skandal olmalıdır, münaqişə olmalıdır, gərginlik olmalıdır və tamaşaçılar ona baxmalıdır ki, həmin davalar arası reklam verdiyimiz məhsullar satılsın və biz pul qazanaq. Ona görə də birinci növbədə televiziyalardan əvvəl tamaşaçılarımız, Azərbaycan ictimai düşüncəsi, daha sonra televiziya verilişlərinin və sonda isə televiziyada dəvət olunmuş özünü ekspert qismində Azərbaycan cəmiyyətinə sırayan insanlardır günahkar. Aydın xanım, bəs tamaşaçıları necə istiqamətləndirmək lazımdır ki, sizin dediyiniz kimi, yəni sosial sifarişçi kimi onlar televiziyalardan düzgün və lazım məlumatları istəsinlər, istəkli olsunlar? Nə qədər acı səslənsə də Azərbaycan tamaşaçısı, ümumiyyətlə dünya televiziya tamaşaçısı televiziyadan klassik elektron kütləvi informasiya vasitəsindən üz çevirib. Yəni, razılaşa ki, evimizdə televizor olsa da çox az sayda biz ona baxırıq. Tutalım, müəyyən maraq dairəsində olan insanlar var. Məsələn, evdar qadınlar vaxt itirmək üçün vaxtını səmərəli keçirə bilmirlər. Otururlar televiziyadan sonra verilişə baxırlar. Və yaxud internetdən, sosial mediyadan istifadə edə bilməyən insanlar daha çox televiziyaya meyl göstərirlər. Ümumən götürəndə televiziyanın bir çox missiyaları var. Televiziya sözsüz ki, kreativ biznes müəssisəsidir. Eyni zamanda da marifçiliklə məşğul olmalıdır, insanları bilgiləndirməlidir və məlumatları ötürülməsində aktiv, interaktiv və o dəqiqə, yəni ani olaraq bunları bacaran bir kütləvi informasiya vasitəsi olmalıdır. Baxa görə bu mümkündürmü? Artıq sosial media və internet saytları bu mənada, xüsusən də Facebook tipində, Instagram, Twitter tipində olan beynəlxalq, qlobal maştablı informasiya mənbələri televiziyanın əlində bu dediyim 3-4 funksiyanı alıblar. Ona görə də televiziya əslində çabalamaqlıdır və bütün dünyada bu belədir. Televiziyanın bir variantı var, o da sintez olaraq internetlə birləşməlidir və öz klassik ənənəvi üslublardan biraz kənara çəkilməlidir və insanların Facebook-un tərbiyələndirdiyi, internetin formalaşdırdığı kütləni internetdən özünə tərəf çəkməyi bacarmalıdır. Və inanmıram ki, buna görə biz akademik proqramları hazırlasaq, insanlar televiziyaya gələcəklər. Yalandır, inanmayın. Məsələn, mənim bütövlükdə, siz özünüz bilirsiniz ki, 20 ildən çoxdur ki, Azərbaycan televiziya kanallarının hər birində il ərzində mindən çox həm verilişlərinin qonağı olunam, həm ekspert rəyləri verirəm və s. Amma gəlin baxaq, onların baxışı nə qədərdir. Amma mən çıxıram hansısa bir falça ilə bir skandalımız olur, münaqişəmiz olur və bu efir bunu verir və internet bunu virus spam şəklində yayır və milyonlarla baxışlar var. Deməli, söhbət tamaşaçıdan, televiziyadan getmir, həm də ictimai düşüncənin bir qədər qeyri ciddiliyindən gedir. İctimai düşüncənin adi şeylərə belə trend şəklində gətirməsindən gedir və bu böyük problemdir. Yəni, yalnız bizdə deyil, bütün dünyada var. İnanıram ki, yaxın gələcəkdə yeni bir nəsil yaranacaq ki, bu yeni nəsil bu formatı bəlkə ola bilər ki, dəyişə bilsin. Amma o yeni nəsil hələ ki Azərbaycanda yoxdur. Çünki Azərbaycanın Facebookuna, Twitterinə, Instagramına baxanda, ciddi nəzər salanda, monitoring keçirəndə görürük ki, bizdə trend olanlar nələrdir? Falçı Bayram Nurlu və yaxud açıldı mı deyən Samir Aldo və yaxud qaxlı Azərbaycan vandamı, nə bilim, kim.
qeyri-ciddi. Baxın, bizdə bir trend, innovasiyon, bir yenilik və yaxud hər hansı bir elmi kəşf trendi ola bilirmi? Halbuki bizdə kifayət qədər azərbaycanlı alimlər var ki, xaricdə, məsələn, Amerika Birləşmiş Ştatlarında, Kanadada, Avstraliyada iş adamlarımız var. Bunlar trendə çevriləcək işlər görürlər. Təəssüf olsun ki, Azərbaycan tamaşaçısı və internet istifadəçisi bunlar maraqlı deyirlər. Təşəkkür edirik.